Yunanistanda səfərdə olan prezident İlham Əliyev həmkarı Carlos Papuliasla iki tərəfli və çox tərəfli görüşlər keçirib. Azərbaycanla Yunanistan arasında bir sıra sənədlərə də imza atılıb. Daha sonra dövlət başçıları mətbuata bircə bəyanatla çıxış ediblər. Azərbaycan prezidenti bu çıxışında əsasən Dağlıq Qarabağ münaqişəsinə toxunub və deyib ki, münaqişə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır.